Haber verdiğimiz kimi 5 İyul saat 06.00'dan 20 İyul saat 06.00'a dek Bakı, Cəlilabad, Gəncə, Goranboy, Göygöl, Lənkəran, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Samux, Siyazən və Şəki rayonları ərazisində xüsusi karantin rejimi tətbiq edilir. İyulun 20-sindən sonra karantin rejiminin mərhələli şəkildə yumşaldılması gözlənilir. İyulun 20-sindən sonra Azərbaycanda toyların keçirilməsinə icazə verilə bilərmi? Bununla bağlı son xəbər aza danışan Azərbaycanın baş infeksionisti Cəlal İsayev bildirib ki, gənclərimiz ömürlərində bir dəfə toy edirlər. Mən inanmıram ki, onlar toylarında 50 nəfərin iştirak etməsinə razı olsunlar. Ən önəmlisi isə tələb olunan sosial məsafə qorunsun. Türkiyədə toylarda 1 metr ağac tutub ara məsafəsi qoruyaraq yallı gedirlər. Əlbəttə, buna heç kim razı olmaz. Məcbur olan kiçik məclis düzəldə bilər. Əlbəttə, orada təhlükə var. Onda da gərək tələb olunan qaydalar gözlənilsin. İnanmıram ki, iyulun 20-sindən sonra toyların keçirilməsinə icazə verilsin. Gənclər səbirli olub biraz da gözləsinlər. Vəziyyət stabilləşəndən sonra toylarını etsinlər. Çünki koronavirusun daha çox yayıldığı yerlər toy və yas mərasimləridir. Kütləvi şəkildə insanlar bir yerə toplaşır. İnsanlar toyda maskadan istifadə etməyi yaddan çıxarırlar. Bu gün çoxsu elə yasda yoluxurlar. Ona görə də tezliklə toyların keçirilməsinə icazə veriləcəyini güman etmirəm.